Hörmətli xanımlar, hörmətli bəylər, ictimai siyasi fəal Bəxtiyar Hacıyevə qarşı növbəti dəfə cinayət törədilib. Növbəti dəfə ona görə vurğulayıram ki, elə bir ay bundan öncə Bəxtiyar bəy Bakı Baş Polis İdarəsinə çağırılıb, orada fiziki zorakılığa məruz qalmışdı. Ondan əvvəl də uzun müddətdir ki, ona qarşı xüsusi, qərəzli, təhqiramiz kampaniya aparılır və bu kampaniyanın sifarişçisinin, icraçısının Azərbaycandakı hakimiyyət olmasına cəmiyyətin heç bir şübhəsi yoxdur. Növbəti dəfə isə öz əxlaqlarına uyğun şəkildə iyrənc bir cinayət törədiblər Bəxtiyar bəyə qarşı. Və biz bugün Milli Şuranın Xalq Cəbhəsinin rəhbərliyindən bir heyət olaraq gəldik Bəxtiyar bəyin ofisinə. Ona keçmiş olsun deməyə və öz mənəvi, siyasi dəstəyimizi ona ifadə etmək üçün. Biz hesab edirik ki, bugün Bəxtiyar bəyə qarşı törədilmiş bu cinayət təkcə ona ünvanlanmıyor. Əslində, rejim Bəxtiyar bəyə qarşı bu cinayəti törətməklə həm də cəmiyyətdə bir qorxu yaratmaq istəyir. Əslində, bütövlükdə cəmiyyətə mesaj vermək istəyirlər ki, qətiyyən, hesabatlı hakimiyyət haqqında düşünməyin. Qətiyyən bizi tənqid eləmək haqqında düşünməyin. Düşünməyin ki, dünyada baş verən qlobal dəyişikliklər bizim hakimiyyətimizi və rejimimizi sarsıda bilər. Biz indiyə qədər necə cinayət törətmişik, örtbasdır etmişik. Bundan sonra da insan hüquqları sayan deyilik, cinayət törədəcəyik, örtbasdır edəcəyik. Biz nə qədər hakimiyyətdə varıqsa dəyişməyəcəyik. Azərbaycan cəmiyyətinə bugün verilən mesaj bundan ibarətdir. Ona görə də biz cəmiyyət olaraq hamılıqla bu mesajı qiymətləndirməliyik. Qətiyyən heç kim düşünməsin ki, bu bir ictimai siyasi fəalın apardığı mübarizənin nəticəsidir və ona cavab da Bəxtiyar bəyin şəxsən özü tərəfindən yalnız verilməlidir. Cəmiyyət hamılıqla səfərbər olunmalıdır. Bu birinci hamılıqdır və çox təəssüf ki, ölkədə bu rejim qaldığı təqdirdə sonuncu da olmayacaq. Bundan sonra da belə hallar baş verəcək. Elə burada birlikdə deməli, təmsil olunan, bu görüşə gəlmiş, iştirak eləmiş Tohib bəyə qarşı neçə ay bundan qabaq bu hadisə baş verib? Necə ağır, şiddətli, fiziki zorakılığa məruz qalmışdı? Azərbaycan cəmiyyəti sarsılmışdı bu fiziki zorakılıqdan. Nəyə görə o cinayət örtbasdır edildi? Çünki o cinayət də dövlət səviyyəsində həyatda keçirilmişdir. İcraçısı Daxili İşlər Nazirliyiydi, sifarişçisi İlham Əliyevi. Əminəm ki, sonuncu cinayətində, Bəxtiyar Hacıyevə qarşı olan törədilmiş cinayətində yenə də icraçısı paradoksal olsa da hüquq mühafizə orqanları adlanan repressiv alət sifarişçisi yenə də İlham Əliyevi. Niyə görə belə əminliklə deyirəm? Ondan əvvəl mən özüm də ağır işgəncələrə məruz qalmışam və heç şübhəm yoxdur ki, ölkə miqyasında, dünya miqyasında tanınmış ictimai siyasi xadimlərin heç birini dövlət rəhbərliyi ilə razılaşdırmadan belə ağır işgəncələrə, fiziki zorakılığa məruz qoymaq olmaz. Əks təqdirdə onu hakimiyyət özünə qarşı təxribat kimi, sabotaj kimi qiymətləndirər, əgər kimsə belə bir öz fəaliyyət eləsə. Amma sonradan görürük ki, biz o cinayəti törədənlərin hamısı himayə olunur. O cinayətlər hamısı örtbasdır edilir. Şikayətlərin hamısı örtbasdır edilir. Və bu dəfə də əlbəttə ki, hökumət ənənəsinə sadiq olacaq. Necə ki, vaxtı ilə deyirdilər, Tofiq Yaqublu öz-özünü döyüb, Əli Kərimli başını avtobusa vurub, indi də Bəxtiyar bəyə qarşı törədilən cinayətdən yayınmağa çalışacaqlar. Amma məsələ çox sadədir. Bəxtiyar bəy başına gələnləri danışıb. Cinayətin ən azı 8, bəlkə də 12 iştirakçısı var. İki dəfə 4 nəfərlik heyətlər bir-birinə təhvil veriblər Bəxtiyar bəyə. Böyük məsafə qət olunub Bəxtiyar bəyi aparan adamlar tərəfindən, şəhərin içində. Kameralar əllərində, saatlar müəyyənləşib, marşrut müəyyənləşib. Buyursunlar, açsınlar cinayəti. Yəni, mən bunu ritorik də əlbəttə bu müraciətim. Mənim şəxsən şübhəm yoxdur ki, bu birbaşa rejimin rəhbərliyi səviyyəsində həyata keçirilmiş qorxudulma əməliyyatıdır. Amma demirlər ki, bizlik deyil, bizə qarşı təxribatdır. Yarım günü açarlar bu cinayəti. Buyursunlar, açsınlar, göstərsinlər ki,
kim tərəfindən törədilib həmin bu təxribat deyilən hərəkət. Amma bizim tərəfimizdən bu məsələyə qiymətli bir mənalıdır. Biz əminik, birinci dəfə deyil ki, o boyda tər-tər qətliyanını törətdilər, məsələni örtbasdır elədilər. Cəmiyyətin ictimai müqaviməti olmasaydı, tamamilə örtbasdır edəcəkdilər. Amma cəmiyyətin müqavimətindən sonra qismən açıldı. İndi burada mən qeyd elədiyim cinayətlərdən, işgəncələrdən əlavə nə qədər insana qarşı belə əməllər törədilib. Belə ki, gün bundan qabaq hüquq müdafiəçisi Rüfət Səfərova qarşı törədilib. 2020-ci ildə Qarabağ məhbuslarına, Xalq Cəfəsinin funksionerlərinə qarşı həmin cinayətlər törədilib. Bu gündə həbsdə olan Salih Rüstəmliyə, Aqil Əli Məhərrəmə, artıq cəza müddətini başa vurmuş Babək Həsənliyə qarşı həmin cinayət vaxtı ilə törədilib. İşgəncə vermək Azərbaycan hakimiyyətinin artıq xarakterindədir, iş tutuldu, stilidir. Necə ki, artıq ölkədə korrupsiya bir idarə etmə prinsipidir, işgəncə də bir prinsipdir, idarə etmə prinsipidir artıq. Və biz Azərbaycan cəmiyyəti olaraq hamılıqla bu prosesə qarşı öz mövqeyimizi ifadə eləməliyik. Bizim rəsmi bəyanatlarımız da olacaq. Amma mən bugün sizin vasitənizlə həm Azərbaycan cəmiyyətinə, həm də beynəlxalq aləmə müraciətlərimi çatdırmaq istəyirəm. Şübhəsiz ki, bu iyrənc cinayətin törədilməsinin əsas məsuliyyətini Azərbaycandakı repressiv hakimiyyət daşıyır. Onlar bu cinayəti planlayıb, sifariş verib, icra edib. İndi də örtbasdır edirlər. Amma bizim toplum olaraq öz məsuliyyətimiz də var və beynəlxalq aləmin məsuliyyəti də var. Mən indi hamısını xatırlatmadım. Bir neçə epizod haqqında danışdım, ölkədəki işgəncələrlə bağlı. Azərbaycan ictimaiyyəti mənim xatırlatdığımdan da çox epizodları bilir. İndi mən soruşuram, əgər beynəlxalq birlik vaxtında həmin tərtər cinayətlərini törədib, hərbçiləri məhkəməsiz, sübutsuz, işgəncə ilə öldürən hakimiyyət haqqında adekvat münasibət bildirsəydi, Salih Rüstəmli, Babək Həsənov və digərləri Bandadirdə toka veriləndə adekvat reaksiya görsətsəydi, Qarabağ məhbuslarına ağır işgəncə veriləndə, orada istintaq altında olan insanlar özündən gedənə qədər işgəncəyə məruz qalanda adekvat reaksiya olsaydı, 19 oktyabrda mənim özüm Tofiq bəy, mərhum, rəhmətlik İbrahim İbrahimli və onlarla başqaları işgəncəyə məruz qalanda adekvat reaksiya göstərmiş olsaydı, Tofiq Yaqublunun sonuncu işgəncələrindən Azərbaycan cəmiyyəti şoka düşəndə o cinayəti örtbasdır edilməsəydi, beynəlxalq aləmin reaksiyası adekvat olsaydı, bugünkü hadisə olmazdı. Baxın, müqayisə bilmirəm, nə qədər yerinə düşür-düşmür. Amma biz hamımız bugün ölkənin yox, dünyanın gündəmi Rusiyanın Ukraynaya iri miqyaslı işğalı. Bugün artıq bütün beynəlxalq aləm, qərb dünyası etiraf edir ki, əgər 2008-ci ildə Gürcüstan işğal olunanda ona adekvat reaksiya olsaydı, 2014-cü ildə Donbas işğal olunanda ona adekvat reaksiya olsaydı, bugün 4 milyonluq Kiyevin bombardman edilməsinin və Buça qətliyanının şahidi olmazdı dünya. Putin rejimi buna cəsarət eləməzdi. Vaxtında düzgün qiymət verilməyəndə, vaxtında hansısa yanlış başa düşülən iqtisadi, geopolitik və s. maraqları əsas götürüb göz yumanda diktatorlara, avtoritar rejimlərə, onlar da hədlərini aşırlar, cinayətlərini davam elətdirirlər. Azərbaycan hakimiyyətinin də indiyə qədər elədikləri sərbəst toplaşma azadlığını tamamilə məhdudlaşdırıb göz yumulub. Adekvat deyil reaksiya, ayrı-ayrı hesabatlarda verilən qiymət yetərli deyil. Müxalifət tamamilə qeyri-legal vəziyyətə salınıb, mətbuat tamamilə məhv edilib. Elə ötən ilin sonunda qəbul edilmiş yeni mətbuat haqqında qanun mətbuatı tamamilə məhv etmək cəhdidir. Vətəndaş cəmiyyəti həmin qaydada məhv edilir. Seçkilər saxtalaşdırılıb, işgəncə dövlət siyasəti, korrupsiya dövlət siyasəti. Beynəlxalq aləm bunlara göz yummamalı. Buna göz yuman beynəlxalq aləm də bugünkü vəziyyətə görə məsuliyyəti paylaşır. Nəhayət, bizim özümüz xalq olaraq, hamımız müxalifət başda olmaqla özümüzün məsuliyyətimizdən susmaq fikrində deyiləm. Hamımız birlikdə daha yaxşı təşkilatlansaydıq, daha çox olsaydıq, daha yaxşı birləşsəydik, daha fədakar olsaydıq, daha qorxmaz olsaydıq, bizim də belə rəftar eləyə bilməzdilər. Nəyə görə repressiyaya hədəf olan insanları yüzlər, uzaqbaşı minlər müdafiə eləməlidir? Axı, bugün bütün Azərbaycan cəmiyyəti fərqində olmalıdır. Mən bunu hər yerdə deyirəm, burada bir daha vurğulamaq istəyirəm. Bəxtiyar bəy
yüksek təhsilli bir Azərbaycanlıdır. Yetkin bir siyasetçidir. Dünyanın her yerinde gelip öz şəxsi hayatını istediği şekilde qura bilər. Azərbaycan cəmiyyəti qiymətləndirməlidir ki, belə bir adam gəlib burada haqq, ədalət, demokratiya davası aparır. Nəyə görə hamılıqla sahib çıxmayaq? Kim deyir ki, həqiqəti, haqqı, ədaləti müdafiə eləmək üçün ya hüquq müdafiəçisi olmalısan, ya müxalifətçisi olmalısan, ya jurnalist olmalısan, vətəndaş olmaq yetərlidir. Vətəndaş, vətəndaş olaraq qədrini bilməli insanlarımızın. Eyni şey bütün əvvəl dediklərimə də aiddir. Məsələn, mən çox təəssüflənirəm. 3 ay bundan qabaq, bəlkə 4 ay bundan qabaq, dekabr ayında Azərbaycan cəmiyyəti o şoka düşmüşdü Tofiq bəyin o halından. Tofiq bəy kimdir? Bütün siyasi xidmətlərini bir tərəfə qoyuram. Mənim əqidə dostumdur, bir yerdəyik. Siyasi tərəflər haqqında ona görə çox ucadan danışmıram. Bir Qarabağ qəhrəmanıdır. Onu sizin gözünüzün qabağında o şəkildə ağır işkəncəyə məruz qoydular. Hamınız dedik, sarsıldıq. Amma nə qədər çəkdi bizim yaddaşımız? Biz bu işin davası nə qədər apardıq? Bir gün, uzadı 2 gün. Unutduq. Ardınca getmədik. İndi də Bəxtiyar Hacıyevlə bağlı. Rüfət Səfərovun başına gələnlərlə bağlı. Əgər bir günə, 2 günə unudacaqsa, o zaman hadisə təkrarlanacaq. Azərbaycan cəmiyyəti nəhayət özündə güc tapmalıdır. Bütün dünya dəyişir. Bizim kimi İndiki acınacaqlı durumda qalan cəmi bir neçə dövlət, millət qalır. Ən sona qalmışıq. Vaxtilə bizim qurucu babalarımız Cumhuriyyət quranda dünyada cəmisi 25 demokratiya vardı. İndi isə dünyada 10-15 avtoritar kriminal rejim qalıb, onun biri bizdə qalıb. Biz Azərbaycan cəmiyyətinin nicatı özümüzdə görməliyik. Represiyaya məruz qalan, haqsızlığa məruz qalan, hüquqi pozulan, hər kəsə özümüz sahib çıxmalıyıq. Biz özümüz bunu bacarmadıqca başqaları da bizə sahib çıxmayacaq. Bütün o beynəlxalq aləmin də Azərbaycanda haqqın, hüququn yanında olması üçün bizim toplum olmamız, vətəndaş olmamız, millət olmamız lazımdır. Haqsızlığa susmamağımız lazımdır. Və bugün konkret halda gündəm əgər Bəxtiyar Hacıyevə qarşı törədilmiş cinayət isə siyasi mənsubiyyətindən asılı olmayaraq, Bəxtiyar bəylə şəxsi münasibətindən asılı olmayaraq bunu xüsusi vurmamaq istəyirəm. Çox xoşa gəlməyən bir reallığı da var Azərbaycan cəmiyyətinin. Hər şeyi şəxsi münasibətlərlə ölçünlər. Hüquq olmalıdır, ədalət olmalıdır, insanlıq olmalıdır. Bugün görürsən ki, adam apardığı mübarizəsinə görə hədəf olur. Apardığı mübarizəsindən durdurulması istənilir, susdurulması istənilir, susmaması üçün. Həmin o vəd elədiyi demokratik dəyişikliklərə, müsbət dəyişikliklərə töhfəsini verə bilməsi üçün cəmiyyət olaraq arxasında olmalıdır, yanında olmalıdır. Və bu günləri verdiyimiz əsas mesaj da bundan ibarətdir. Biz hər halda Xalq Cəbhəsi Milli Şura olaraq belə də davam edəcəyik. Keçmiş olsun Bəxtiyar bəy. Mübarizənizə görə, mövqeyinizə görə təşəkkür edirəm. Bizim özümüzün bir mətbuat konfransımız olacaq, amma Əli bəy, mən sizə də Milli Şura rəhbərliyinə də AXCP rəhbərliyinə də həm təşəkkür edirəm, həm də eyni sizin dediyiniz kimi bütün cəmiyyətdən buraya sən gözləyirəm. Siyasi partiyalardan təəssüf ki, əvvəllər belə hallar olanda biz bu reaksiyanı görmədik, bu səviyyədə görmədik. Yəni Tofiq bəyin özünün qarşı zorakılıq olanda o zaman görülsəydi, necə ki siz deyirsiniz, Rusiya zamanında durdurulsaydı bugün Kiyev hücuma məruz qalmazdı. Eyni şəkildə də biz hər dəfə hadisə baş verir, polis zorakılığa baş verir və bu sistemli xarakter alıb. Mən təşəkkür eləmək istəyirəm ki, siz həm partiya sədri kimi, həm bir vətəndaş kimi mövqeyinizi ortaya qoyursunuz, amma eyni zamanda digər partiya rəhbərlərinə də açıq mövqe ortaya qoymağa səsləyirəm. Qeyd elədiyiniz kimi, ola bilər ki, hansısa partiyanın baxışları ilə mənim baxışlarım üst-üstə düşməyə bilər. Mənimlə kiminsə şəxsi münasibəti yaxşı ola bilər, pis ola bilər. Amma mən digər partiyalara, digər hadisələrə bu şəkildə münasibət bildirirəm ki, mənim şəxsi münasibətim yaxşıdır, pisdir. Bu başqa məsələdir. Ədalətsizlik varsa etiraz etmək lazımdır. Və vətəndaşlar da bilməlidirlər ki, bugün başqa bir adama qarşı, Rüfət Səfərova qarşı, Tofiq Yavuluya qarşı, Bəxtiyar Hacıyeva qarşı baş verən dayandırılmasa sabah sıravı vətəndaşlara keçirək. Necə keçib indi hal-hazırda? Ayrı-ayrı vətəndaşlar polisə dəvət olunurlar, təhdid olunurlar ki, sən polis haqqında tənqidi statusu yatırırsan. Yəni, hamı bilməlidir ki, ədalətsizlik bir gün hamının qapısına açacaq. Bizim özümüzün ayrıca açıqlamamız olacaq, mətbuat konfransımız olacaq, amma özümə mən borc bildim ki, Əli bəyə də və
Tofiq bəyə də, Seymur bəyə də, Milli Şura rəhbərliyinə, Hafizə bəyə rəhbərliyinə bir təşəkkür edirəm ki, bu mövqeyi buyurursunuz. Çox sağ olun.